artık müasir laboratoriyalarda tam avtomatlaşdırılmış cihazlarla təchiz olunduğu üçün analitik hatalar payı çox azdır. Daha çox preanalitik hatalarla rastlaşırıq. Preanalitik hatalara təsir edən faktorlar aclıq, toxluq və günün saatıdır. Bəzi testlər var ki, bu testlər səhər saatlarında ac qarına verilməsi tövsiyə olunur və həmin şəxslər mütləq şəkildə bir öncəki gün axşam saat 9-dan sonra heç bir qida qəbulu etməməlidir. Bu şərtlərə əməl edərək qandakı şəkərin və həmçinin lipid spektri testlərinin xolesterol, trigliserid, HDL, LDL və həmçinin tiroid hormonu olan TSH mütləq şəkildə səhər saatlarını ac qarına verilməlidir. Nəyə görə bəzi testlər səhər saatlarında ac qarına verilməlidir? Bəzi hormonlar var ki, bu hormonlar bioloji ritmlə çalışır. Yəni, səhər saatlarında həmin hormonların qandakı səviyyəsi maksimum səviyyə çatır, axşama doğru isə qandakı miqdarı azalır. Buna diureal ritm deyirlər. Diureal ritm göstərən hormonlar səhər saatlarında ac qarına verilməsi tövsiyə olunur və bu analizlər TSH, prolaktin, kortizol və AKTH hormonlarıdır. Bəzi testlər də var ki, günün istənilən saatı verilə bilər. Bu hansı testlərdir? Qanda infeksiyaların skrininki aparılan zaman hepatit B, hepatit C və həmçinin qandakı 3 aylıq şəkəri ölçən glikohemoqlobin üçün günün saatı və aclıq önəmli deyil. Bunu da bilməliyik ki, analizin nəticələrinə stres, yuxusuzluq, ağır fiziki hərəkət, alkoqol və nikotin kimi faktorlar da təsir edir. Yaxşı olar ki, analiz vermədən öncə bu faktorları nəzərə alasınız.